Salyan Aşıq Məktəbinin görkəmli nümayəndəsi olan Aşıq Pəna davamçılarına zəngin irs miras qoyub. 18 Aşıq Havası, 2 Dastanın, 100-dən çox qoşmanın müəllifi olan sənətkardan həm də nadir qədim əlyazmalar və Hindistandan hədiyə edilən qeyri-adi əşya yadigar qalıb. Hazırda bu nadir kitablar Salyan Diyarşünaslıq Müzeyində eksponat şəklində qorunur. Hindistanda qastrol səfərində olan Aşıqa verilən gülabdanın isə öz tarixçəsi var. Ve Hindistan'a giderken orada Raz Kapur'un qonağı olur. Raz Kapur karşılayır mənim atamı, orada atamın qonağı olur. Hindistan'da o hindili tələbələrlə görüşlərə çıxır ve bir dəfə də meçidə giderken həmin meçiddə azan çəkir. Azan çəkəndən sonra meçiddən həmin bu gilabdanı Aşıq Pənaha hədiyə verirlər. Yəqin ki, qeyri-adiliyin bunun arxasından süzülməsidir ki, yəni bunun arxasından su əlavə olunur bura. Və çevirirsən, yenə bax belə qalır ki, yəni arxadan su tökülmür yerə. Qədim və maraqlı texnologiyaya malik gülabdan təmiz misdəndir. Çəkisi 350 qram, hündürlüyü isə 22 santimetrdir. Üzəri şərq naxışları ilə bəzədilib. Yaşı 2-3 əsr əvvəllərə gedib çıxan əl işinin dəyəri Aynuri xanım üçün misilsizdir. O, bu qədim əşyanın da yer alacağı, Aşığın zəngin və qiymətli kitabxanasının, irsinin qorunacağı ev muzeyinin yaradılmasını istəyir. İşlətdiyi hər bir şeydən onları biz saxlamışıq. Bir ki, hissəsini Salyan rayon Diyarşünaslıq Muzeyinə vermişik. Qalan hissəsi isə evimizdə saxlanılır, qorulub saxlanılır, şəkilləri var. Yəni, özünə məxsus nəyi varsa Aşıq Pənahın, bax belə dəyərli əşyalar var. Hamısını qoruyub saxlamışıq. Bizim böyük arzumuzdur ki, Aşıq Pənahın ev muzeyi yaradılsın və bütün nə var yığılsın, çünki gələcəyə lazımdır. Əgər elə bir layihə olsa çox gözəl olar. Biz Rəfiqə xanımla da söhbət elədik, nə lazım materiallar, nə lazımdır, o biz üçün toplaya bilər. Salyanda Aşıq Pənahın ev muzeyinin yaradılması. Mən o şəkildi tam ətrafını hər tərəfli hazırlayıb, bəli, bizdə regional idarə, Biləsuvar regional idarəsi ora təşəbbüs kimi göstərəm, onlar da öz növbəsində nazirliyə bildirərlər. Aşıq sənətində öz dəsti xətti olan bir sənətkarın ev muzeyinin yaradılması Salyan mədəni mühiti üçün də önəmli hadisə ola bilər. Hətta xaricdən gələn turistlər üçün də bu muzey və Tac Mahal yadigarı xüsusi maraq kəsb edə bilər.